2016-cından itibaren Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə bağlı təlimlərə start verilib. Ali Başkomandan İlham Əliyevin təsdiq etdiyi plana əsasən Müdafiə Nazirinin rəhbərliyi ilə keçirilən təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsi də nəzərə alınacaq. Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov qoşunların eyni zamanda qanunsuz silahlı qruplaşmaların təxribatlarının qarşısına alınması və əks fəaliyyətə terrorçuların zərərsizləşdirilməsi üzrə tapşırıqları da icra edəcəyini açıqladı. 15 minə qədər şəxsi heyət, 300-ə qədər tank və zirehli texnika, 400-ə qədər raket artilleriya qurğuları, yalım atəşli reaktiv sistemləri, mina atanlar, tank əleyhinə vasitələr və aviasiya vasitələri və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunur. Bu təlimlərdə də əsas diqqət qoşunların idarə olunması, onların müxtəlif döyüşə hazır olma dərəcəsinə gətirilməsi və yenidən qruplaşdırılmasıdır. Eyni zamanda bu təlimlərdə təlimə cəlb olunan ümqoşun birlikləri, hərbi hava qüvvələrinin bölmələri, aviasiya və xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və onlar arasında qarşılıqlı əlaqədə məşq etdiriləcək. Qeyd edək ki, Azərbaycan ordusunda keçirilən təlimlər mayın 20-sinə dək davam edəcək.